Репрессия курбаны Маштагалы Ахун Мирелекбер аганын оглу Мирмөвсүм аганын эвиндейк. Мирмөвсүм аганын Мирмөвсүм деденин 90 жашы бар. Мирмөвсүм Жафаров. Доголдугу тарих 1927 ил. Доголдугу ер Баки Маштага кенди. Тәсили Азербайджан Дәүләт Тип Университеты. Мирмөсүм ага. Мирмөсүм деде. Хош көрдүк. Сау болуңуз. Хош. Нечесиз? Шүгүр Аллага, жакшымын, чок жакшыям. Мирмөсүм деде. Эле. Көчөлүк нече бир шейди? 90 жаш нече бир шейди? Hayat şirindir, hayat şereflidir. Ne kadar insan yaşasa gene de yaşamak ister. Bu şartından ki selamet olsun, sağlam olsun, insan özüne bakmalıdır. Mene 90 yaş hele hamısı deyir ki, yaxşı kalmışsa bu yaşta. Maşallah, çok yaxşı kalmışsınız. Onun da şartları var ki, insan özünü geri gelir, cavanlıqdan korusun, özünü saxlasın, sağlamlığını gözləsin. Necə? Birinci, mənim ürəyimdə heç vaxt paxıllıq olmayıb, paxıllıq ürəyimi narahat eləməyib. Heç vaxt narahat olmamışam ki, görəsən bir şey düzgün görməmişam, onun nə təhər ola bilər talihi. Dəniz kənarında yaşayırıb, mən dənizdən çox, çimməkdən çox istifadə eləmişəm. Güneş, mən dənizdə səhər tezdən çiləndə güneş oradan çıxardı. Güneş çıxmamışdan qabaqsın. Güneş vannaları kabul etmişim, denizde çok istemişim, hava vannaları kabul etmişim. Sağlam yemekler yemişim, hem de şey, çok... Mesela sağlam yemekler neler yemişsiniz? Sağlam yemekler öyle tabii şeylerdi. Sürünü yiyindeki kübrelerden o vakti yok idi. Temiz süt idi, kuyruk yağı idi, doşab idi, üzüm idi. Bunlar temiz yemeklerdir. Temiz qidalanmışıq biz, temiz hava, yaxşı bağlarımız olub, ləhş bağlarında. Mən 55 ildir yəni bağda yaşıram, indi də elə oradayam, temiz havası var. Bunların hamısının sağlam qalmağına, yaxşı qalmağına bunlar dəlalət edir. Gözləmişəm özümü. Sigara çəkməkdir, sigara çəkməmişəm. Üzdən iraq, meclisdən iraq, içki içməklə, məsəl üçün ki, bələnçik şeylər. Mənim xəbərim olmayıb. Təmiz. Atanız axund olduğuna mı görə içkidən, sigaret çəkməkdən uzaq olmuşsunuz? Ailə tərbiyəsindən mirəli gəlib bu. Bilirsiniz, o insanın öz gərək bədənində, öz canından gəlsin. Atam da çəkməyib mənim sigaret, babam da çəkməyib, qardaşım da çəkməyib. Ancaq heç bizim evimizdə sigaret çəkmək söhbəti olub eləməyib. Mən özüm mütəxəssis, həkiməm mən özüm. 60 ildən yuxarı həkimlik eləmişəm. Özdə böyük kollektivlərə rəhbərlik eləmişəm. Respublikanın qocaman həkimlərindən, idmandan çox istifadə eləmişəm. Hindi də bu yaşımda idmansız qala bilmirəm, yaşaya bilmirəm. Mən bir günə gəl, idman edəməsən, sabah görürəm ki, özümü tamam başqa cür hissedirəm. Ay maşallah, nə idman edirsiniz məsələn? Baxırsan da yaşıma görə cavanlığın bir növləri var, orta yaşların bir var, qocalığın bir növləri. Nədir qocalığın idman növü, nədir? İndi dayı durub bir saat ayaq su eləyə bilmirəm, yerim içərisində eləyirəm, yüngül var, oturan yerdə. Bunlardan istifadə edirəm. Mən idmansız yaşaya bilmirəm. Bədən hərəkətləri edirsiniz. Bəli, bədən hərəkətləri ya. Şeydir, təmiz hava, səhər-səhər ki durursan, təmiz su. Bunları həmişə istifadə eləmək lazımdır. Gənc yaşlarında Mirmövsüm həkim, orta tibb işçisi kimi Respublika Psixiatriya Xəstəxanasında fəaliyyətə başlamışdır. Mirmövsüm həkim uzun illər çalışdıqdan sonra ruhi xəstəliklər sahəsində ciddi axtarışlar etmiş, tətbiq etdiyi yeni-yeni müalicələr neçə-neçə insana şəfa vermişdir. Uzun illər çalışdığı xəstəxanada baş həkim vəzifəsini icra etmişdir.
40 ildən artıq xəstəxananın ümumi tipli şöbəsinə rəhbərlik etmişdir. Həkim həm də pedaqoq kimi tanınmışdır. O, orta tibb məktəblərində və orta tibb işçiləri üçün fəaliyyət göstərən təkmilləşdirmə kurslarında ixtisası üzrə dərs demişdir. Bir çox elmi və yüksək dərəcəli həkimlərin hazırlanmasında böyük əmək olmuşdur. Bir sıra elmi məqalələrin müəllifidir. Azərbaycan Psixiatriya Assosiasiyasının üzvüdür. Rəşadətli əməyə görə, əmək veteranı, uzun müddətli qüsursuz fəaliyyətinə görə Respublika Səhiyyə Nazirliyi və Tibb İşçiləri Həmkarlar İttifaqının fəxri fərmanı ilə təltif edilmişdir. Cəmaat arasında Hipokrat andına sadiq həkim kimi şöhrətlidir. Mir Möhsün dədə, ixtisasca həkimsiz. Bəli. İnsanlara şəfa vermişsiz. Bəli. Əminəm ki, mənə söylədiyiniz bütün bu nəsihətləri xəstələrinizə də söyləmişsiniz. Bəli. Və ona da əminəm ki, elə siz ağ xalatda bu nurla içəri gələndə xəstələriniz sağalıb. Elədir. Sizə vurulan xəstəniz olub. Deyin görüm. Nailə xanım, bilirsiniz, həkimlik, hər cənətin çox çətinlikləri vardır. Həkimlik çox mürəkkəb, çətin, müqəddəs sənətdir. Bəli. Ona görə ki, həkimin gərək dili də həkim olsun, həkimin gözü də həkim olsun, həkimin əli də həkim olsun, həkimin əqidəsi də həkim olsun, həkimin davranışı da, həkimin libası da həkim olsun. Mən həmişə bunu gözləmişəm. Nəinki xəstələrim, hətta validinlər özləri mənə belə qəlbən vurulublar ki, belə də insanlıq olar. Bəli. Mənim üçün böyük fəxrdir. Mən həmişə xəstələrim də məni seviblər, validinlər də seviblər. 84 yaşına gəlin işləmişəm həkimlik. Pensiya yaşından çıxandan sonra da pensiya 60 yaşında çatdı. Aform qeydiyyatdan keçdim. İdarədə bir qocaman həkim olduğuna görə, yaxşı mütəxəssis olduğuna görə 24 ildə pensiyadadır. 84 yaşına gəlin məni işləmişəm, saxlamışam. Maşallah. Kollektivə rəhbərlik eləmişəm. Sonra ki, dayı bir hökumətin fərmanı ilə əlaqədar olaraq, dayı mən özüm də daha 84 yaşından sonra biraz elə ki, çıxmalıyam, indi çıxmışam. Dedi. Ancaq özünüzdə o gücü hiss edirsiniz ki, bu gün də həkim işləyə bilərdiniz? Bu günləri həkim işləmək çox çətindir, çox çətindir. Nədir çətinliyi? Bilirsiniz, o qədər yeniliklər var ki, əlbət ki, mən özüm bu yaşda, indiki bu yenilikləri çox çətinliklə, elm, təbabət elmi çox böyük addımlarla inkişaf edib. Qaraciyəri biz oxuyanda deyərdilər ki, qaraciyər toxunulmaz orqandır, ona əl deymək olmaz. Nedən də elə bir proses yoxdur ki, onun orada bir iştirakı olmasın. İndi şükür Allaha ki, elm o qədər inkişaf edib ki, bir adamla qaraciyəri başqasını da köçürdə bilirlər, böyrəyə köçürdə bilirlər, başqa orqanları köçürdə. Təbabət çox çətindir. Bu yaşımda əlbət ki, bunları mən eləyə bilməzdim. Çətinlikdir. Özdə ki, həm yaşım, həm də ki, tezə sahələr, elm, böyük nailiyyətləri ona imkan verməz. Özüm də keçirəm. Kifayətdir də işləmişəm. Kifayətdir, həqiqətən. Biraz da dəniz sahilində rahat dincələm. Bəli, bəli, bəli. Bəli. Mir Möhsüm dədə artıq dənizə günəşi qarşılamağa getmir. Özünü dəli dalğalara çırpıb, səndən qorxmuram demir. Gənclik eşqi qollarında qaynamır. Lakin dəniz sevgisi, doğma Xəzərin dalğalarının səsi ürək döyüntülərinə qarışır və onun yaşamaq gücünə bir güc qatır. Bu sevgini isə tək deyil, onun gələcəyi, babalarının adını gələcəkdə qürurla yaşadacaq nəvələri ilə bölüşür. Xəzərdə keçirdiyi günlərdən, bu sahildə uşaqlıqda o başa bu başa qaçmağından yorulmadan nəvələrinə danışır. Nəvələrsə uşaq marağı ilə babanı dinləyir. Ancaq dəniz kənarında qaçaraq babalarının da onlara qoşulmağını arzulayırlar.
Təmkinli baba üzündəki xoş təbəssümlə nəvələrinə gülümsəyir. Bu təbəssümdə keçmiş xatirələrin izi də var. Və baba sakit, həlim, mehriban səsi ilə "Siz doyunca qaçın, qovun, sonra yanıma qayıdın, axşamacan yanınızdayam" deyir. Mən isə uzaqdan bu gözəl mənzərəni doya-doya izləyirəm. Maştağada Mir Mövsüm dədənin bağ evindəyik. Maşallah, nə gözəl nar ağaçlarınız var, çoban yastığı gülləriniz var. Bunlar, nə gözəldirlər. Bunlar hamısı mənim zəhmətimin bəhrəsidir. 19 dənə nar ağacım var, hərəsi bir cür növdür. Hamısıdır, hərəsinin bir tərzi zadıdır. Bunları hamısını özüm əkmişəm, əllərimlə, öz zəhmətimlə. Bunlar, hər nar ağacının öz dadı var. Bəli. Elə turşunar var ki, onu belə turşuduğu ilə yemək olmur. Sonra qalır noyabr ayında, o da şirinləşir, irinləşir, şirinləşir. Elələri var ki, elə yetişəndə dadı başqa cür olur. Eləsi var turşu olur, eləsi var şirin olur, cürbəcür. 19 dənə ağacım vardır, onun ikisi köhnələrdəndir, qalanları 17-ni. Hərəsi bir cürdür. Turşunarım da vardır, şirinlər də vardır, hər bir şey vardır. Bula, çoban yastığı güllər. Siz əkmişsiniz. Mən əkmişəm hamısını. Əllərinizə sağlıq. Bunları da mən əkmişəm. Bunları da hamısını. Bunlar dekorativnidir. Bak, görürsünüz ki, baba. Bak, bunları 50 yaşı var. Mən özüm əkmişəm baba bu güllərin hamısını. Bak, bunları görürsün. Özüm qulluq eləyirəm. Bağa özüm qulluq eləyirəm. Yaxşısı bağban olmuşam indi. Çox şum, gözəl üzüm ağaçlarınız da var. Bəli, bir şumlamaqdan başqa gücüm çatmır ona. Bir dərmanlıq başqa adam. Qalanlarını hamısını bütün bağını özüm eləyirəm. Necə eləyirsiniz? Məsələn, üzümlərə necə qulluq eləyirsiniz? Onun budaması var. Qışda budayırsa, başkəsli dillər bizdə. Budama dillər ona. Onu budursa, bu bahardakı ağaclar canlaşır. Onun vacibi işləri onda başlayır. Onun bici vurma dili, baxırsan, bir şeylərində artıqlar var, onları gerək qırasan. Qəlin yarpaq, onları gerək qırasan ki, gerək meynənin təhəngin üçün, təhəng dillər, meynə dillər. Onun içərisində hava olsun, hava fırlansın, dolansın ki, üzümə hava deysin, günəş düşsün üstünə. Yarpaqları elə qırasan ki, seyrəkləysən ki, günəş tam o üstünə düşüb onu yandırmasınlar. Bəs üzümdən nələrsə hazırlayırsınız? Üzümü belə yersən üzüm kimi. Üzümün də cürbəcürü var, şanısı var, ağ şanı, qara şanı. Hamısından var burada. Hamısından vardı. 90% buradakı ağ şanıdır. Ən yaxşı üzüm də ağ şanı. Üzümü belə yemək olur, onun varinəsini pişirmək olur, ondan doşa pişirmək olur, bəkməz deyirlər bəzi. Bura pişirmək olur. Onu möhüc deyirlər, quruyurlar, möhüc olur. Tumsuz olur üzümün, ona kişmiş deyirlər. Kişmişin qurdurlar, xoraklərdə pişir, istifadə eləyirlər. Siz də hamısını eləyirsiniz? Hamısından eləyirik. Onda bazara getməzsiniz ki heç? Bizim bazarda ehtiyacımız çox az olur. Ay, nə gözəl. Bak, orada kartof var. Baba, orada ekmişim, baxarıq indi.
O kartofu, bazardan gedirsən kartofu, akşam alırsan, o kadar ki kömürə verirlər, xarab olur tezə. Bu ekmişəm orada bir 100 kilo kadar kartofu eləcə, kömürəsiz, təmiz. Dadı görürsən ki, tamam başqa cürdür. Elbəttə. Bu pomidorlar vardı, pomidor, kömürəsiz pomidor ekirəm. Gidip baxaq. Başlayın, ha, baxaq. Ne kadar büyük zeytun ağacınız da bu, var? Bu zeytun ağacıdır. 3 tane zeytun ağacım var. Üçünü de özüm ekmişim. Bunun bir 50 yaşı var. Çok büyük. 50 yaşı var abi. Yaxşı zeytunlar olur. Özü ki, zeytunu da özüm hazırlayıram. Onun çorabasını koyuram. Türklərdə deyirlər ki, kimin 3 dənə zeytun ağacı var, onun bir dənə inəyi var deməkdir. Elə mi? Evet, Türklərdə elə şey deyirlər. Bax, bu ağ tut ağacının 20-22 yaşı var bunun. Ağ tut ağacı şeydir, ağ tut ağacı ağacların şahidir. Bunun yarpağından dolma pişirirlər. Tutunun özünü yerlər tut kimi. Tutunun qurdurlar, qurdurlar bayramlarda, qış vaxtında satırlar. Bunun sirkesini eləyirlər. Bundan doşa pişirirlər. Bunun ağacları tarçın, başqa musiqi əlamətləri içəri 8-10 cür bundan istifadə eləməklər. Ona görə ağ tut ağacı ağacların şahidir. Heç bir elə ağac yoxdur ki, o 8-10 cür məhsul versin. Ancaq bu ağ tut ağacı şeydir. Mir Möhsün dədə, bunların hamısını mən də bilirdim. Ancaq ağ tutun yarpağından dolma bişdiyini bilmirdim. Eləyirlər, indi imkanı olmayanlar eləyirlər. Adam var ki, hələ onu xoş deyir. Yemək olur yəni. Bəli. Zərif ki olmur. Bəzən ağ tut meydədən tez əmələ gəlir. Onda görsən ki, istifadə eləyirlər oyuna. Və tut ağacının üstündə də var ancaq. Tut ağacı, tut ağacı, aman yeri, güman yeri. Tut ağacım, tut ağacım, aman yerin, güman yerin. Hatireler kanadında yaşattığım penah yeri. Tut ağacım, tut ağacım, sihri sözü anam yeri. Axund Mirə Ələkbər Cəfəroğlu 1874-cü ildə Maştağada Rühani ailəsində doğuldu. İlk təhsilini Axund Mir Həbib Ağadan aldı. Sonra təhsilini İraqın din mərkəzi hesab edilən Nəcəfi Əşrəfdə davam etdirdi. Dövrünün tanınmış adamlarından olan Zülfüqar bəyin qızı Bikə xanımla nişanlandı. Onun təhsil haqqını Zülfüqar bəy öz üzərinə götürmüşdü. Təhsil aldığı illər ərzində Mir Ələkbər ağa İslam mədəniyyətini əhatə edən, dövrünün alimlərinin kitablarına böyük maraq göstərmiş və bu kitabları toplamağa nail olmuşdur. Məxsus olduğu zəngin kitabxanasında qədim əlyazmalar, qədim çap kitabları da vardı. ...15 il Nəcəfi Əşrəfdə oxuduqdan sonra ali təhsilli din xadimi Mir Ələkbər ağa 500 qızıl pul ödəyərək topladığı kitabları da özü ilə vətənə gətirir. Qaynatası Hacı Zülfüqar Hüseynoğlunun öz vəsaiti hesabına Bakının mərkəzi küçələrindən birində inşa etdirdiyi məsciddə axundluq edir. 1905-ci ildə Rusiyada başlayan inqilab neft Bakısına da öz təsirini göstərdi. Çarizm Bakıda və eləcə də Azərbaycanda erməni-müsəlman qırğını törətməyə nail oldu. Arda arası kəsilməyən təqiblər, təziklər gənc din xadimlərinin də ciddi narahatlığına səbəb oldu. Ağanın Bakıda axundluq etdiyi məscid qapadıldı. Vergilər yüksəldildi. Evinin vergisini ödəyə bilməyən ağa Maştağaya gələrək, burada Seyidlər məhəlləsində axund kimi fəaliyyətə başladı. Lakin verginin ildən ilə artması və onun evinin vergisini ödəyə bilməməsi 1932-ci ildə Mirə Ələkbər ağanın 2 illik həbs cəzasına məhkumluğu ilə nəticələndi. 2 il məhkumluq həyatı yaşadı. Amma acıları bununla bitmədi.
Bir neçə il sonra 1938-ci ildə mart ayının 7-sindən 8-inə keçən gecə, Qurban bayramı axşamı qara geyimli iki milis işçisi gecə ilə Mirələkbər ağanı süfrə başından ayıraraq bizimlə gedəcəksən əmrini verdi. Bu, onun evində yaşadığı son gün oldu. Axund bir daha doğma ocağına qayıtmadı. O qurban getdi, represiya qurbanı. Ailəyə ata soyadından, Quliyev familiyasından imtina etmək qərarı verildi. Yeni soyad Cəfərov familiyası oldu. İllər keçdikdən sonra Axund Mirələkbər ağa bəraət aldı. Günahsız olması sübuta yetirildi. Vaxtilə yaşadığı evin küçəsinə onun adı verildi. Zaman hər şeyi öz yerinə qoydu. Lakin acılar unudulmadı. Mirməsin dədə, Mirələkbər ağanın 9 övladından birisiz. Bəli. Atanızı görmüşsünüz? Atamın ben cəmi, mənim təvəllüdüm 27-ci ildəndir. 9 evlad olmuşuq. 6 bacı, 3 qardaş. Yadınıza gəlir atanız? Atam yadıma gəlir mənim. Bu Sovet hükuməti ki, qurulub 20-ci ildə gəldilər. Azərbaycanda qurdular Sovet hükuməti. Məşidləri bağladılar. Bu kitabları yerə bastırdı, qoşulara verdi. Burada çavxoz, maşınlarda bir dənə qalxoz vardı. Qalxozun bir dənə maşını vardı. Nə qədər ki, cəmaatin evində belən ki, əlifba ilə, ərəb, fars əlifba ilə ki, kitablar vardı. Onların hamısını yığardılar, bax, buradan pəncərələr var, gəlib buradan parardılar, ləyiş bu yaxında tökərdilər. Qalaq-qalaq kitabları, maşınları yandırardılar, göyə çıxardı. Biz bunları yerə bastırdıq, qoşuları verdik, gizlətdik. O boyda böyük kitabxanadan ancaq bir 50-60 şeydi, cildi qalıb. Bunlar da mən heç bunların bir dənə... Atam o vaxt mənə çərəkə deyərdilər o vaxt. Bizim dilindən əlifbanı öyrədirdi. O vaxt da qəti qadağan elədilər hələ şey. Əlifbanı da, çərəkəni də hiç mən başa düşmədim. Ona görə mən bunları oxuya bilmirəm. Atam çox mütaliyyə edən adamdı. Hər gün açardı bu kitablardan, yığardı uşaqları ətrafı axşamçağı, izah eləyərdi, başa salardı, deyərdi uşaqlara, deyərdi. Mən yatdım, uşaqdım da yatdım. Atam qaldı elə uşaqlarla, bu tərcil edir. Səhər durdum, gördüm ki, anam, uşaqlar, qızlar, cətlər ağlayıblar, nə olub? Dedi ki, biz ağağın gəldilər, apardılar, kitablarından da qalmışdı, onları hərəsi bir yer doldurdular, apardılar. Məktəbdə də bizi uşaqları oxumağa, müəllimlər bizi bir-birinə, bir, bu müəllim, o müəllimə deyirdi ki, bunlar xalq düşmanı, atama vədirə xalq düşmanının adı, kulaq, xalq düşmanının adı. Müəllimlər də deyirlər ki, bunlar xalq düşmənin uşaqlarıdır. Bizdən dərs soruşmazdılar, ələməzdilər, belə bir yararsız bir şey kimi. Bacılarım oxuya bilmədi, şey eləyə bilmədi belən ki. O ki, atamı apardılar, getdik, gəldik, sonra buradan göndərdilər, dayı bilmədik, hara getdi. Çoxlu ərzələr yazdıq hər yerə, Stalini özünə qədər mən yazdım ki, ərzə ki, atamızı aparıblar bu vaxt deyəcən. Neçə illərdə elə ondan sonra bilmirik ki, atamız neyiniyib, nəyə görə aparıblar, günahı nədir, ölüb, qalıb, heç ərzələrimizin heç birinə cavab verilmədi. Stalin ölümündən sonra mən götürdüm, bir dənə ərzə yazdım. Yazdım ki, bəs atamızı Bələcik gəli başa aparıblar, bu vaxt deyəcəm bilmirik ki, ölüb, qalıb, nə olub, nədir. Xahiş edirəm ki, buna şeydir, Zaxaznav məktəblə göndərdim burada İngoya. Oradan mənə cavab gəldi ki, sənin ərzəyi göndərmişik Respublikaya, Respublikada bu məsələni həll edəcəklər. Atamın içini qaldırdılar, axtardılar, üstündən 20-30 il keçəndən sonra MVD-nin arxivindən tapdılar onun cinayət işini. Verdilər Ali Məhkəməyə ki, bunu baxsın, baş prokurorunun, baş prokurorunu göstərici ilə vaxt kim bunu həll edə bilərdi, kim bu oyun qaçırda bilərdi onu. Ali Məhkəmə baxdı. Qərar çıxartdılar ki, bunun heç bir günahı olmayıb, heç bir taqsiri olmayıb. Şeydir, bu represiya faciəsinin qurbanı olub. Axırıncı bacımın 8 aylı uşaqdır, beşikdə olan uşaqdır. Onu da represiyaya salıblar. Atamın özünü güllələyiblər, anamın da 9 evladı, hamısı 8 aylı uşaqı da represiyaya salıblar.
O vaxtlarında ki bu Ali Məhkəmə prokurorluq bu vaxt eləcə, bunlar da hamısı ölüb qutarıb, vahid bir dənə mən qalmışam. 11 nəfər ailə idik. 9 uşaq, atam, anam 11 nəfər. Bunun onu gedib, mən Tahir bir nəfər üçün təsvir edirik ki, mənim həyatım nə qədər zülümlü, nə qədər çətin, nə qədər şeydir. Öləndən sonra bunların hamısını azadlığa çıxartdılar, təmizliyə çıxartdılar. Bəraət qazandı. Bəraət verdilər bizə. Neçə yaşınız var idi ananız öləndə? 37 yaşım vardı mənim. 74 yaşında öldü anam. Anam bizə həm ata olmuşdu, həm anam olmuşdu bizə. Çox çətinliklə, çox çətinliklə. Heç bir qardaş bacınız qalmadı? Heç kim qalmıyor, mən tək qalmışam. Mən təsvir edirik ki, 11 nəfərdən bir dənə tək qalmaq nə deməkdir? Hamısının yeri görünür, hamısının ata, ana, şey, var. Həqiqətən, çox dəhşətli bir faciədir. Ona baxmayaraq, çalışmışam, öyrə görək, gedim, yoxmuşam, yaxşı işləmişəm. Xanımını böyük ehtiramla yad etdi. Çox gözəl insan idi. Müqəddəs peşəsi vardı. Həkim, ginekoloq idi. Neçə-neçə ailəyə sevinç bəxş etmişdi. Nə etmək olar? Tali yazısı bizi ayırdı. Sonda həyatda onsuz qaldım. Təsəllim, mənə bəxş etdiyi, qürurum olan övladlarımdır, dedi Mir Möhsün dədə. Cəfərovlar ailəsində iki qız, bir oğul böyüdü. Mir Möhsün dədə hər üç övladından qürurla danışdı. Ancaq onun soyadını davam edən oğlu Nazimdən söz etdikcə, gözlərində bir işıltı gördüm. Nazim illərdir ki, göylərdə uçur. Gülümsəyir. Zarafat deyil, 37 ildir ki, pilotdur. 82-ci ildən aviasiya işləyir. Azərbaycanın ən böyük sərnişin təyyarələrinin komandiridir, neçə ildir. Bakıdan İstanbula, İstanbuldan Bakıya insanları sağ salamat gətirir. Fəxrimdir. Həm də nə gözəl ki, uçuşları İstanbuladır. Türkiyəyədir. ...1991-ci ildən biz Azərbaycan türklərini Türkiyədəki qardaşlarımızla birləşməsində onun zəhməti böyükdür. Nazimin çox məsuliyyətli işi var, deyir. Mürməsin dedə, sonda nə demək istəyirsiniz bizə? Sağlamlıq. Hər şeyə, hər insana, əgər sağlamlığın varsa, hər kimə lazımsan, hər şeyə qadirsən. Əgər hər şeyin vardı, sağlamlığın yoxdur, heç bir şey. Sağlamlıq. Hər bir cavan özünə baxmalıdır ki, sağlamlığı qorusun. Türk dövlətinə də, qardaşlığa, möhkəm sağlamlıq, mehribanlıq, əminəmanlıq, varlıq. Çox sağ olun, Mir Möhsün dədə. Mir Möhsün dədə, çox şeyləri xatırladıq bugün. Keçmişə getdiniz, uşaqlığınıza getdiniz, acılı günlərə getdiniz, şirinli günləri də xatırladınız. Mən də sizinlə bərabər sanki o illərə getdim. Çox sağ olun ki, bizim dəvətimizi qəbul elədiniz. Və bizi də evinizdə qəbul etdiniz. Çox sağ olun. Çox təşəkkür edirəm, kamera qarşısına keçdiniz və bu acı şirinləri, acınızı da, şirininizi də bizimlə bərabər bölüşdünüz. Çox təşəkkür edirəm.